Salamlar hər birinizə. Bugün sizlərə deməli 8-ci sinif ədəbiyyat dərsliyində yer tutan Koroğlu ilə Bolu bəy, yəni Koroğlu dastanından olan Koroğlu ilə Bolu bəy qolunu təhlil eləyəcəm. Hadisələrin ardıcılığına fikir verərsiniz. Əsas deməli imtahanlarda hadisələrin ardıcılığına önəm verilir. Buna fikir verək. Bir də lazım olan məqamlarda mən sizə təkrar-təkrar deyəcəm. Deməli, hadisələr belə baş verir ki, Koroğlunun Ələmqulu xanla dostluq eləməsi digər paşaları, bəyləri narahat eləyir və onun, deməli, bu xəbəri Toqatda Hasan Paşa'ya çatanda Hasan Paşa düşünür ki, artıq xanlar, paşalar Koroğlu ilə dostluq eləsələr, artıq Koroğluya batmaq mümkün olmayacaq. Ona görə də tədbir görməyə başlayır. O, qoşun böyüklərinə xəbər göndərərək, qoşun böyükləri, deməli, Bolu bəylə Ərəb Reyhanı yanına çağırdırır. Onlarla bir yerdə deməli tədbir görməyə başlayırlar. Beləliklə Ərəb Reyhan Qarsdan, Bolu bəy Ərzincandan, Hasan Paşa da Toqatdan Çənli belə hücum eləmək fikrini irəli sürürlər və bu yolla Koroğlunu ələ keçirmək istəyirlər. Və bu zaman deməli bu paşaların məşrindən danışaq indi sizlərə. Burada Hasan Paşa, ümumiyyətlə paşalar deməli çox bilmişdilər, hiləgər adamlardılar. Hasan Paşa əslində istəyirdi ki, burada Ərəb Reyhanla Bolu bəyi qızışdırsın, özü sonra hücuma keçsin. Ərəb Reyhan da istəyirdi ki, onlardan hansısa Koroğlunun başını qaçsın, tək baş, yəni özü sonra işə başlasın da. Bunlardan biri Koroğlunun başını qaçsın, Ərəb Reyhan ondan sonra mübarizəyə başlasın. Amma Bolu bəy isə istəyirdi ki, hamıdan qabaq özü geçsin. Bu işi tək başına görsün və o biri paşaların adı çıxmasın istəyirdi. Və bundan sonra Həsən Paşanın məclisindən sonra artıq hər əcisi gedir öz işini görməyə başlayır, öz tədarükünü görməyə başlayır. Və bu zaman Bolu bəy hamıdan qabaq getmək istəyir axı. O istəyir ki, başqa paşaların adı çıxmasın. Buna görə də o qoşununu yığaraq Çənlibel tərəfə üz tutur. Bu zaman o Bolu bəyin qoşunun içərisində Koroğlunun dəstəsindən olan, Koroğlunun adamlarından olan Mehter Murtuz da olur. Mehter Murtuz deməli Mehter Murtuzdan Qəcər Mehter Murtuz olur və Mehter Murtuz deməli xəyanət eləmiş olur da. Elə bir Koroğlunun adamlarındandır, amma keçibdir şey tərəfə. Bolu bəy tərəfə keçibdir. Ona görə də o xəyanətkar obraz kimi burada verilir. Və Mehter Murtuz Mehter Murtuzdur, Qəcər aldı bunlar, deməli bunları da ətrafına yığır. Deməli gəlir həmin o Çənlibel tərəfə. Çənlibeldə Çənlibelə çatırlar axşam üstü, amma Mehter Murtuz deyir ki, bəs Koroğlunun burada deməli Koroğludan baş atmaq olmaz. Gecə vaxtı ora hücum etsək bizi tərəyə sala bilər. Ona görə də gecə vaxtı yox, səhər hücuma keçmək lazımdır. Bunun fikrini bəyənirlər və Bolu bəy burada Qəcəralı ilə Mehter Murtuzu da əhatəsinə yığaraq onlarla Çənlibel haqqında məlumat almaq istəyir. Oralarından gəzirlər. Bu arada Səndimə Koroğlu da Ağqayaya gəzməyə çıxıbmış və görür ki, orada adamlar var, çoxlu at dəstələ azad görür. Gizlincə gəlib həmin yerə çıxmaq istəyəndə bir də görür ki, təsadüfən Bolu bəylə qarşılaşır və Bolu bəylə qarşılaşan zaman Bolu bəy bundan soruşur, sən kimsən? O da qayıdıb deyir ki, bəs mən qorxucuyam. Qorxucuyam yox, qorxucuyam deyir burada. Və nə qədər eləsə Bolu bəy nə olsa deyir ki, mən qorxucuyam elə. Deyir, bəs kimin qorxucusan? Deyir ki, bəs Çənlibel qorxucuyam. Bu zaman Bolu bəy sevinir ki, bundan Koroğlu haqqında məlumat ala biləcək. Deyir, bəs Koroğlu görəsən indi hardadır? Bolu bəy belə sual verəndə Koroğlu da deyir ki, bəs axşam buralardaydı. Yəqin ki, indi də Çənlibeldə olar. Heç yerə getməyibsə, yəqin Çənlibeldədir. Sonra bu Mehter Murtuz Koroğlunu tanıyır axı. Ona görə Mehter Murtuz gizlində xəbər verir şeyə ki, Bolu bəyə ki, bəs bu elə Koroğlunun özüdür. Yalan danışır, elə Koroğlunun özüdür. Ancaq Koroğlu bunu boynuna almır və amma Bolu bəy hay vurur, adamlar töküb Koroğlunun əlini qolunu bağlayırlar.
Həmin o Çoroğlunun əli qolunun bağlanmasının səbəbkarı kim oldu? Mehter Murtuz. Mehter Murtuz kim idi? Əslində Çoroğlunun tərəfin, Çoroğlunun adamlarındandır. Sadəcə olaraq xəyanət eləyə keçibdi Bolu bəy tərəfə və Çoroğlunun əlini qolunu bağlatdıran da elə Mehter Murtuzdur. Yəni mənfi obrazdır orada əslində. Və bundan sonra Çoroğlunu başlayırlar döyməyə, ona əzab verməyə başlayırlar. Nə qədər eləsələr yenə də deyir ki, mən qorxuçuyam. Həmişə də Koroğlu ələ düşəndə, düşmən əlinə düşəndə boynuna almazdı Koroğlu olduğunu. Həmişə deyərdi, nə bilim qorxuçuyam zat, boynuna almırdı. Niyə? Çünki bilirdi ki, düşmən çəlini belə ayaq basa bilər, ona görə də boynuna almamışdı. Hətta burada onu suya salırlar ki, suda boğmaq istəyirlər, ancaq yenə də boynuna almır. Deyil, mən Koroğlu deyiləm və salam. Bundan sonra Bolu bəy buna inanır. Deyir ki, bəs bu həqiqətən də qorxucudur. Mehter Murtuz da özünü yeyib tökməyə başlayır ki, ay evin yıxılsın, hara buraxırsan bunu? Bu yalandan deyir, elə Çoroğlunun özüdür. Çoroğlu da qayıdıb deyir ki, nahaq yerə cəleyləmə yamanlıq. İnan Bolu, mən Çoroğlu deyiləm. İnnən belə yaxşılığın günüdür. İnan Bolu, mən Çoroğlu deyiləm. Yəni, sübut eləmək istəyir ki, Çoroğlu deyil. Sonra burada Mehter Murtuz da deyir ki, iyidin olmaz mı qılınc qalxanı? İnan Bolu, mən Çoroğlu deyiləm. Nəsə burada Mehter Murtuz deyirlər, sən bizi aldadırsan, o Koroğlu deyil. Onlar da hər halda şübhələnirlər ki, bəs Koroğlu olsa bunun yaraq hesabı olmaz mı deyə. Ancaq ki, oradakı Mehter Murtuz deyir ki, siz nədən danışırsınız? Bu, mən dabağın gönlünü dabaqda görsəm tanıyaram deyir. Yəni, Koroğludur və salam. Oradakı adamlar da məsləhətləşirlər, deyirlər ki, bəs bunu tanıyan burada ancaq Mehter Murtuzdur. Bu da deyir Koroğludur, deməli Koroğludur da. Ondan sonra fikirləşirlər, artıq Koroğlunu tutub aparmaq istəyirlər. Koroğlu görür ki, yox dayı, bunu aparırlar. Onda deyir ki, bəs siz məni aparmaqdan deyil ki, bəs Xodkar məni tanımayacaq. Xodkar və yaxud da mənim dilim yoxdur ki, onları başa salam ki, mən Koroğlu deyiləm. Koroğlunu tutmaq belə asandır işte ki, onun yaraqsız yasası Koroğlu olar bəyəm. Hətta Koroğlu deyir ki, hətta Xodkarın oğlu Bürcü Sultanı da məni tanıyır. Bürcü Sultan da məni tanıyırsa, deməli, onlar baxanda görəcəklər ki, mən həqiqətən də Koroğlu deyiləm. Bundan sonra Bolu bəyə bir fikir gəlir ki, bəs düşünür ki, ola bilər, bəlkə bu heç Koroğlu deyil, apararam sonra biabır olaram, Xodkarın yanında da biabır olaram və camaatın içinə çıxa bilmərəm. Bundan sonra Koroğlunun əllərini açır və bundan sonra deyir Koroğlu, bax indi bax deyir, indi əllərin açıqdır. İndi de görüm sən kimsən, həqiqətən Koroğlusan ya yox. Koroğlu da deyir ki, sən ki məndən mərdanı soruşursan, indi mən sənə deyəcəm, bəli mən Koroğluyam. Bəs sən kimsən? O da qayıdıb deyir ki, mən də Ərzincandan gəlmişəm, Bolu bəyəm. Həsən Paşanın qızı Dünya xanımı almaq istəyirəm, əvəzində səni verərək. O da qayıdıb deyir ki, Koroğlu da qayıdıb deyir ki, bəs bu Həsən Paşa mənim uğrumda gör neçə dənə qızlarını verdi ora bura. Birini Keçəl əmzəyə verib, indi də birini sənə verir. Elə görək indi evdə qalan arvad uşağını kimə vəd eləyib görəsən. Sonra deyir, mən Koroğluyam, bir söz ki dedim, ölüm də olsa dönmərəm. İndi ki, sən Həsən Paşanın qızını almaq istəyirsən, əvəzində məni vermək istəyirsən, mən razıyam. Qoy gedim yarağımı, yasağımı götürüm, gəlim. Ondan sonra apar məni kimə istəyirsən, təhvil ver. Bundan sonra Bolu bəy bunu göndərir, Koroğlu dönüb gedir, çənli belə yol alır gedir. Sonra bunun əhatəsindəki adamlar Bolu bəy də anlayırlar ki, bəs niyə ona icazə verdin? Axı o gedib qayıtmaz, hətta gedər bəzən, bəlkə də igidlərini üstümüzə töşər dəlilərini, bizi qırıb məhv eləyər. Bu zaman Mehter Murtuz deyir ki, yox, o fənd feil adam olsa da, ancaq onun xəyanətkarlığı yoxdur. Deyibsə, qayıdıb gələcək. Bir də görürlər ki, bəs Koroğlu yaraq hesabını götürüb gəlib. Koroğlu gəlib Çəlli Bel çıxanda öz igidlərinə demir nə üçün gəldiyini, nə baş verdiyini. Bilir ki, onda mane olacaqlar. Ona görə də heç kimə heç nə demədən yaraq hesabını götürüb gəlir. Və bu zaman gəlib Bolu bəyə yaxınlaşır, deyir ki, mən vədimə doğru çıxıb gəldim. Ancaq sən bayaq məni tutmuşdun, birdən elə bilərsən ki, məni doğrudan da tutub apara bilərsən. Amma səninlə bir şərtim var ki, gələk səninlə savaşım, sənə gücümü göstərim, ondan sonra sən deyən olsun. Bu zaman düşmən həmin o Bolu bəyin üzərinə Koroğlu hücuma keçir və şeir deyir. Deyir ki, Koroğlunu tutan dəmlər necə oldu? Hərdən asıb kəsim deyərdin. Koroğlunu tutan dəmlər necə oldu? Bolu bəy hücuma keçəndə Bolu bəy artıq başlayır yaltaqlanmağa, deyir ki, bəs qul xətasız olmaz, ağa kərəmsiz, məni bağışla. Burada həmin cümləni iki nəfər işlədir, bax yadınızda qalsın. Orada Bolu bəy də həmin cümləni işlədir ki, qul xətasız olmaz, ağa kərəmsiz. Mehter Murtuz da işlədir və hər ikisi Koroğluya qarşı deyirlər həmin sözü.
Yadınızda qalsın bu. Sonra Bolu bəy başlayır buna yaltaqlanmağa ki, bəs məni bağışla belə elə. Çoroğlu yenə başlayır onunla vuruşmağa, savaşmağa. Bu zaman Bolu bəy deyir ki, Qəcəralıya, bəs nə oldu, səni arxayın olmuşdu, bəs sən heç nəyə bilmirsən. Qəcəralı hücuma keçmək istəyəndə Çoroğlu atır Şeşbəron başına vurub onu öldürür. Bundan sonra gəlib başlayır Bolu bəyin yanına Çoroğlu ki, bəs qollarını bağladaram. Bolu mən sənin, mən sənin anacığın ağladaram. Bolu mən sənin, mən sənin. Hətta burada Bolu bəyə söyür anacığın ağladaram deyərək. Bundan sonra Bolu bəy deməli görür ki, yox artıq buna qalib gəlmək mümkün deyil. Sonra Çoroğlu deyir ki, artıq sinəsindən Çoroğlu Bolu bəyin sinəsindən qalxıb deyir ki, indi sənin ixtiyarındayım. Hala deyirsən, necə istəyirsən sən, elə də apar məni. Bolu bəy də deyir ki, ay yox, mən daha qorxdum səndən. Səninlə sövdə eləmək çətin işdir. Belə zarafat eləyirsən, bir də gördün yolda yenə zarafat elədin. Allah atana rəhmət eləsin. Mənə nə sən, nə Həsən Paşanın qızı lazım deyil, nə də səninlə belə zarafatlar eləmək lazım deyil. Çoroğlu da deyir ki, onda qollarımı bağlat. Elə Bolu bəyə də bu lazım imiş. Düşüb onun qolunu bağlayırlar. Ondan sonra Çoroğlu onların qabağına düşüb gedir. Bu zaman Çoroğlu onlara deyir ki, bəs Bolu bəyə deyir ki, məni Dünya xanımı almamış, məni vermə Həsən Paşaya. Çünki mən onun başına elə bir oynatacağam ki, ondan sonra o qız sənə verməz. Bolu bəy biraz gəlir, görür ki, artıq Çənli bəydən çıxırlar. Bu zaman Çoroğluya deyir ki, indi mən bir şey eləmək istəyirəm. Deyir, bəs nə eləmək istəyirsən? Dilini birazdan deyəcəm. Sonra deyir ki, sən Qəcəralını vurub öldürdün. Mən indi səni belə sağa apara bilmərəm. Yenə Qəcəralı sağ qalsaydı, deyərdi ki, o tutubdu səni. Amma biz səni belə sağ salamat heç yerə apara bilmərik. Deyib onun başını qılıncla yarır və bu zaman Çoroğlu deyir ki, niyə belə namərdlik elədin? Sonra da deyir ki, əşi günah elə mənim özümdədir, elə mənə bu da azdır. Bolu bəy də deyir ki, mən səni belə apara bilməzdim, mən söz vermişdim ki, ya sənin başını aparacam, ya sənin leşini aparacam. İndi sənin həm başını, həm də leşini apararam deyir. Və bundan sonra bunlar yol gedən zaman Çoroğlunun qabağına Bəzirgan dostu Xoca Əziz çıxır. Xoca Əzizə deyir ki, Pünhanı sövdayar yoldaş aparırlar Pünhan məni. Ərənlərə qurban babaş aparırlar Pünhan məni. Xoca Əziz elə bilir ki, bunu pirə aparırlar deyir. Öz-özünə düşünür ki, yəqin Çoroğlu dəli olub, sonra heyfslənir buna. Sonra baxıb görür ki, yox, vəziyyət başqa vəziyyətdir. Çoroğlunun başından qan axır, Çoroğlunun əhatəsində nə qədər insan var. O zaman bilir ki, burada nəsə bir sir var. Gəlir Çənlibelə. Çənlibeldə görür ki, heç kimin xəbəri yoxdur, heç kimin Çoroğlunun harada olduğundan məlumatı yoxdur. Və burada deyir ki, əhvalatını necə görmüşdü olan hamısını həmin o Çənlibeldə igidlərə danışır. Bu zaman Aşıq Cunun gəlir. Aşıq Cunun çatan kimi deyir, bəs Çoroğlu hanı deyirlər, bəs Çoroğlu belə də, yəni Xoca Əziz başına gələnlər gördüklərini danışır. Aşıq Cunun da deyir ki, mən indi Toqatdaydım, Çoroğlu getdi. Axır bir də görək nə var, hardan gəlsən, nə öyrənmirsən. Aşıq Cunun da qayıdıb deyir ki, mən indi Toqatdan gəlirəm, düşmən üç tərəfdən hücum eləyir Çənli belə, biri Ərzincan, Bolu bəy Ərzincandan, Ərəb Reyhan Qarsdan, Həsən Paşa isə Toqatdan hücuma keçir. Xoşkarın fərmanıdır. Dünən Toqatda eşitdim ki, Bolu bəyin qoşunu artıq Çənli belə yol alıbdır. Və deməli bu məlumatları verən kimdir? Bu məlumatları verən Aşıq Cunundur. Çənli belə Xoca Əziz gedib məlumat vermişdi igidlərə iki dəfə ki, bəs Çoroğlu Bolu bəyə, Çoroğlu belə başı yarılmış vəziyyətdə aparan gördüm. Aşıq Cunun da gəlib deyir ki, bəs Xoçkarın fərmanıdır, üç tərəfdən hücum ki, olunub Çənli belə. Bolu bəy Ərzincana artıq, Ərzincandan Çənli belə yol alıb artıq. Bunu eşidən kimi Dəli Həsən deyir ki, indi mən o Bolu bəyin başına bir oynatsaram ki, qiyamətdə də yadından çıxmaz. İstəyir ki, Dəli Həsən istəyir ki, özü ona qarşı mübarizəyə başlasın, ancaq ki, Nigar xanım onu qoymur. Deyir ki, siz nə bilirsiniz ki, Bolu bəy onu Ərzincana aparacaq, yoxsa İstanbula aparacaq. Bir adam getməlidir, onun haqqında məlumat almalıdır, o harada olduğunu dəqiqləşdirib, ondan sonra hücumu keçmək lazımdır. Sonra Dəmirçi oğlu deyir ki, mən gedim. Yəni, Nigar xanım bunu da qoymur. Deyir ki, bilirsiniz ki, iki tərəfdən bizə hücum var. Biri Qars tərəfdən, biri Toqat tərəfdən. Ona görə də sizin ikinizdə qalmalısınız. Yəni, Dəmirçi oğlu ilə Dəli Həsənə icazə vermir Nigar xanım Çoroğlunun arxasınıza getməyə. Çünki onlar daha güclü, daha igid idilər ki, onların sayəsində Çənlibel Çoroğlu olmayanda qorunurdu. Ona görə onlara icazə vermir. Deyir, başqa bir adam getsin. Üçüncü adam İsabalı gəlir. İsabalıya razı olurlar. İsabalıya deyir ki, get əvvəlcə Ərzincana. Orada olmasa Çoroğlu, orada olmasa get
Tuqata, orada da olmasa İstanbula gedərsən. Amma bizi vaxtı-vaxtında məlumatlandır. Hesabalı yaxşı deyib çıxıb gedir. İndi sizə Bolu bəydən danışaq. Bolu bəy nə edir? Bolu bəy deməli Koroğlunu tutmuşdu axı, gətirir onu Zilzəmiyə zindana saldırmadan həyətində bir quyu qazdırır, həmin quyuya saldırır. Sonra da Həsən Paşaya məktub yazıb göndərir ki, bəs qızını Koroğlunu gətirmişəm. Qızın Dünya xanımı bir günlüyə bura gəzməyə göndər. Gəlsin Koroğlunu burada görsün. Həsən Paşa buna əsəbləşir. Düşünür ki, Bolu bəy elə bilir ki, mən bunu aldatmaq istəyirəm. Ona görə Koroğlunu qızı alıb sonra Koroğlunu vermək istəyir. Sonra bir istəyir ki, qarşı çıxsın bu fikrə, amma sonra fikirləşir ki, əşi bir dənə qıza görə mən niyə Xotkarın yanında pis olum ki? Sonra məlumat edə Xotkara çıxar. Mən olaram qəpik quruşluq. Ona görə də nə deyilsə Bolu bəy razılaşır. Özü də gedir Xotkarın yanına muştuluğa. Dünya xanımı bəzi yerlə Kəccabədə zada göndərirlər Bolu bəyin yanına. Bolu bəy olan yerə, yəni Bolu bəyin imarətinə. Dünya xanım əslində Bolu bəyi istəmirdi. O düşünürdü ki, elə Bolu bəydən o xilas edən Koroğlu ola bilər. Ancaq ki, Koroğlu burada əsir düşmüşdü Bolu bəyə. Buna görə də Dünya xanım artıq pis vəziyyətdə qalmışdı. Getmək istəmirdi. Ancaq atasının dediyi sözdən çıxa bilməzdi. Nəsə, onu gətirirlər Bolu bəyin imarətinə. Bolu bəyin imarətində artıq axşama yaxındır. Dünya xanım bir səs eşidir və burada Qarabaşdan soruşur ki, bu nə səsdir belə? O da Qarabaş da qayıdıb deyir ki, bu Koroğlunun səsidir. Koroğlu bəs kömək istəyir. Deyir, uca dağların başından yolum ay mədəd, ay mədəd. Yaman yerdə tutdu məni, ölüm ay mədəd, ay mədəd. Burada yəni kömək istədiyi məlum olur. Sonra Dünya xanım da deyir ki, məni gizlincə o quyunun başına apara bilərsənmi? Qarabaş da deyir, niyə aparmıram? Apararam. Sonra gəlirlər quyunun başına. Burada Dünya xanım Koroğluya deyir ki, bəs Bolu bəy kimi bir adama niyə tutulubsan sən? O da deyir ki, bəs bu bir təsadüf idi. Yəni olan şeydir belə bir şey. Burada Koroğlu da ah çəkir, Qarabaş da ah çəkir. Qarabaş çox can atır ki, Koroğlu oradan xilas olunsun. Sonra Qarabaş Dünya xanıma deyir ki, biz bunu buradan çıxarda bilərikmi? Bunu buradan quyudan necə çıxardaq? Sonra Koroğlu deyir ki, neçə nəfərsiz? Deyir, 2 nəfər. Deyir, 2 nəfər yox, siz 20 nəfərdə olsanız məni buradan çıxarda bilməzsiniz. Deyir, bəs onda biz nə edəyək? Deyir, heç nə. Koroğlu qayıdıb deyir ki, mənim igidlərimdən gələn olsa mənim yerimi nişan verərsiniz, gəlin buradan məni çıxardarlar. Dünya xanım deyir, hə, yaxşı. Sonra deyir, bəs yeməyin içməyin nədir? Deyir ki, 7 qoyunun yarı şaqqası, 7 batman unun çörəyi, 7 batman düyünün aşı, 7 toluq şərab bir öyləmin xörəyi. Bunları düzəldə bilərsənmi? Dünya xanım həmişə elə də düzəldib onun üçün göndərir. Və bundan sonra deməli İsabalı da gəlib çatır həmin o Bolu bəyin imarətinin yanına. İsabalı gələndə Dünya xanım axı Koroğlu ona demişdi ki, mənim igidlərimə gələn olsa mənim yerimi xəbər verərsən. Dünya xanım da gözləyir, görür ki, bir igid gəlir. Heç bu tərəfin adamlarına oxşamır və həmin o igid yaxınlaşıb deyir ki, nə xan gördüm burada, nə də bir paşa, verin Koroğludan mənə bir xəbər. Yağı düşmanları bağlaram daşa, verin Koroğludan mənə bir xəbər. Koroğlu deməli, Dünya xanım da deyir ki, bəs İsabalı deyir ki, bəs sağışdı o, düşməni ayıq salarsan, Koroğlu buradadır, gəl keç içəri. Bu zaman Qarabaşla İsabalı içəri keçmək istəyənə qoşun başçısı buna mane olmaq istəyir, qoşun böyüyü. Ancaq Qarabaş edib deyir ki, sən kimsən mane olursan, Dünya xanım deyib ona, Dünya xanıma Həsən Paşadan namə gətirib. Yalandan deyir ki, Dünya xanıma ki, Həsən Paşadan namə gətirən adamdır. Yalandan deyib onu içəri salır. İsabalı gəlir içəri, Dünya xanımla söhbət edirlər, o bunu tanıyır, bu onu tanıyır. Sən demə, bu hadisəni izləyən qoşun böyüyü gedib Bolu bəyə xəbər verilmiş. Bolu bəy də igidlərini hatəsinə yığaraq mübarizəyə başlayır. Bu zaman Dünya xanım, İsabalı da yatırmış sən demə, gəlib İsabalıya deyir ki, bəs yağı düşmən dört bir yanı alıbdır. Oyan Əcəmoğlu, dur get bu yerdən. Sənin dərdin bu canımda qalıbdır. Oyan Əcəmoğlu, dur get bu yerdən. İsabalı oyananda görür ki, bəs Koroğlu Dünya xanım ağlayır. Deyir ki, ağlama, ölər Əcəmoğlu bu yerdən getməz deyir. Bundan sonra İsabalı, İsabalını deməli gətirirlər Koroğlunun quyusunun yanına. Sonra burada Dünya xanım deyir ki, bəs Koroğluya sənin igidlərindən heç kim gəlmədi. O da deyir ki, elə bir şey ola bilməz, mənim igidlərim gəlməmiş olmaz. Deyir, kimlər gələ bilər səncə? Orada
Dəmir Çoğunun, Eyvazın, Dəli Həsən adlarını çəkir. Deyir ki, bunlardan gələnlər kim gəlsə, yəni bunlar gəlmiş olarlar. Onlardan heç birisi olmur. Axırda İsa Balının adını çəkir. İsa Balı da deyir ki, hə, gəlmişəm, çalıb oxumaq yeri deyil. Sonra ip atır orada Koroğlu'nu quyudan çıxardırlar. Sonra quyudan çıxardan da Koroğlu Dünya xanıma deyir ki, səni özümdən aparacağım, səni özüm evləndirəcəm deyir. Sonra Koroğlu başlayır artıq burada Bolu bəyin igidləriylə mübarizəyə. Orada Bolu bəyi başına qılınc vurub onu iki yerə parça eləyir başını. Sonra Mehter Murtuz da Koroğlu'nun qıratın ayağının altına düşərək başlayır yalvarmağa ki, qul xətası olmaz, ağaç ələmsiz, məni Eyvazının başına çevir. Mehter Murtuzu bağışlayır Koroğlu. Sonra İsa Balı gələ tərəf gəlirlər. İsa Balı deyir ki, bəs bu kimdir? Koroğlu da deyir ki, yaxşı-yaxşı bax gör kimdir? O da baxana görür ki, bəs Mehter Murtuzdur. Koroğlu da qayıdıb deyir ki, bəs bu idi də bizi satan haramzadə. Çənli belə ayaq astıran elə bu idi. Onda İsa Balı onu öldürmək istəyir, ancaq Koroğlu buna imkan vermir. Sonra bir də görürlər Dünya xanım gəlir. Dünya xanımın yanında Qaravaşı. Koroğlu deyir ki, bəs bu kimdir? Bu da Dünya xanım da deyir ki, bu mənim Qaravaşımdır. Sizin quyudan çıxmağınıza köməkli eləyən insandır. Bu olmasaydı bəlkə də biz sizi xilas eləyə bilməzdik deyir. Koroğlu, İsa Balı, Dünya xanım, Dünya xanımın Qaravaşı, bir də Mehter Murtuz Çənlibelə tərəf üst tuturlar. Yəni onlar artıq Çənlibelə gəlirlər. Bolu bəyə qalib gələrək, Bolu bəyi öldürərək, qoşununa qalib gələrək Çənlibelə tərəf üst tuturlar. Yol gələndə deməli Koroğlunun dağlara baxıb ürəyi oynayır və deyir: Bir zamanlar səfa sürüb gəzərdim, onda səndin mənim qardaşım dağlar. Nə zaman ki yağı düşmən gələndə, səndə çox olurdu savaşım dağlar. Koroğluyam, gəzdiyimi tapardım, qayalar başında qala yapardım. Ağ sürüdən əmlik quzu qapardım, yeyib qurtlarımla ulaşım dağlar. Burada dağlara artıq sonda bir dağlara xitab eləyərək bir şeir deyir. Deməli, burada hadisələrə fikir verdik. Deməli, mübarizə kiminlə oldu? Ərzincanlı Bolu bəylə. Bolu bəyin məqsədi nə idi? Bolu bəyin məqsədi o idi ki, hamıdan qabaq hücum eləsin və o bir paşaların adı çıxmadan özü hücum eləsin və Dünya xanımı əldə eləsin. Hasan Paşanın qızı Dünya xanımı əldə eləsin. Dünya xanımın fikri Bolu bəydə idi mi? Xeyr, Bolu bəyi istəmirdi. O, Koroğlu kimi bir insana güvənirdi ki, Bolu bəydən onu xilas edə biləcək və sonda Bolu bəydən onu xilas elədi. Burada sonda görürük ki, Dünya xanımı da, Qaravaşı da, hətta ona pislik eləyən, düşmənçilik eləyən Mehter Murtuzu da bağışlayaraq Koroğlu çəni belə gətirir. İsa Balı da həmçinin. İsa Balı onsuz da özü gəlmişdir Koroğlu çatmaq üçün. Bunlar hamısı bir yerdə gəlirlər. Sonra İsa Balı ilə Dünya xanımı evləndirir. Və Koroğlu burada, deməli, namərd olmadığı görünür. Çünki orada söz verdiyi kimi verdiyi sözün üstündə dayanır. O demişdi ki, mən gedim yarağımı, yasağımı götürüm, gəlim. Getmişdi, yarağını, yasağımı götürüb gəlmişdi və burada Bolu bəylə savaşaraq ona gücünü göstərmişdi və demişdi ki, bax gör ki, mən hansı gücə sahibəm, sən hansı gücə sahibsən. Orada deməli, Çənli belə xəbər gətirən kim oldu Koroğlunu görəndə? Xoca Əziz, onun Bəzircan dostu idi. Xoca Əziz məlumat gətirdi. Bu zaman Aşıq Cunun da Çənli belə gəlmişdi. Daha ətraflı məlumat verən isə Aşıq Cunun idi. Çünki Aşıq Cunun Toqatdan gəlmişdi. Və o dedi ki, düşmən üst tərəfdən hücuma keçib, hətta Bolu bəy artıq Ərzincandan Çənli belə üst tutub. Bundan sonra mübarizə aparmaq istəyənlər kim nə idi? Dəli Həsən. Dəli Həsən dedi, mən gedəcəm. Dəmir Çoğlu dedi, mən gedəcəm. Ancaq Nigar bunları qoymadı, dedi ki, siz getsəz, düşmən üstümüzə ayaq açar, başqa bir adam getsin.